Bismillahirrahmanirrahim. İkinci xütbəmizin mövzusu Hazreti Ali Aleyhisselamın Nəhcül Bəlağədə bəzi çaplarda 150-ci xütbə, bəzi çaplarda 142-ci xütbədə insanları bəzən əmələ dəvət edirlər, bəzən əməli tərk eləməyə dəvət edirlər. Əxlaqda bu cürdür, ümumiyyətlə, Quranda, şəriyyətdə belədir. Bəzən deyir ki, belə ol, bəzən deyir ki, belə olma. Hazreti Ali Aleyhisselamın bu xütbəsində buyurur, o kəslərdən olma. Buyurur, La təkum mimmən yərcül axirə bi qeyri əməl. O kəslərdən olmun ki, axirətə ümidi var, amma heç bir əməl yerinə yetirmir. Yəni, axirətə inanır və axirətdə savab gözləyir, amma heç bir əməli yoxdur. Qiyamət günü görəcək ki, əli boşdur. Süstlükdən heç bir əməl yerinə yetirmir. Və yurəcid tövbə bituli əməl. Uzun-uzadı arzularından tövbəsini gecikdirir. İnsan arzusu olmalıdır. Yəni, arzu olmadan insanın həyatı mümkündür. Yəni, insan Elə də insan həyatının cövhəri o arzudur. Arzu, hədəf, məqsəd olmasa insan yaşaya bilməz. Həyatda nə ilərsə də nəzərdə tutub, onun arxasından getməlidir. Amma bu real olmalıdır, xəyal yox. Xəyal ki, insan qurur, xəyal quranda insan görürsən ki, heç vaxt o hədəfinə çata bilmir. Yəni, yalancı arzularla, böyük arzularla, Real hesablanmayan arzularla insan həyatda görürsən ki, özünü allatmış olur, zaman keçir və heç nəyə də nail olmur. Həzrət Əli Aleyhisselam buyurur ki, bu insanlardan olmayın ki, yalancı arzularla tövbəyi gecikdirərlər. Yəqulu fi dünya bi qolu zahidin və yə əməlu fihə bi əməli rahibin. Dünyada zahidlərin və Allah dostlarının sözlərini danışarlar, amma əməlləri dünya pərəst əməllər kimi olarlar. Yenə deyirəm, zahidlik dünya malının olmamağı deməkdir. Buna çalışın, dünya malınız olsun, amma buna çalışın ki, dünya malına qəlbi bağınız olmasın. Buna deyirlər zahid. Kasıb adama zahid deməzlər. Kasıb adama fəqir deyərlər. Yəni, bu da nə eybdir, nə fəzilətdir. Ya. İnsan həm kasıb ola bilər, həm fəqir ola bilər. Amma bu, Allah qarşısında dərəcə döyük, bir məqam döyük. Zahidlik Allah qarşısında bir dərəcə demək olar. İnşallah ki, həqiqəti olsa. Amma zahid o adama deməzlər ki, yoxdur. Zahid o adama deyərlər ki, varam ona bağlı döyük. Yəni, onu həm onu əldə eləməkdən ötürü günaha, fəsada, harama girməz, Eyni zamanda onu saxlamaqdan ötürü yenə harama, günaha, fəsada girməz. Və yaxud da bir gün kiminsə də mömin dostunun, qardaşının, bacısının, dininin ona ehtiyacı olan halda onu sıxıb əlində saxlamaz. Buna deyərlər zahid adam. Yəni, yoxsulluq zahidlik demək deyil. İn utiyə minhə ləm yəşbə və in muniə minhə ləm yəqnə. Əgər dünya malından ona verilsə doymaz. Müəyyən zamanda da ona verilməsə qani olmaz. Görərsən ki, bəzən adamın əl aşağı düşübdür, imkanı yoxdur və bir müddət kasıblıqla yaşayır, hər yerdə başlayır narazılıq eləməyə. Kimi görür, nə tərsən, keyf əhval soruşursan, deyir ki, nə tər olacağım, dolanamıyorum. İşim yox, gücüm yox, pulum yox, borcum var, hər yerdə başlayır saçını yolmağa. O Həzrət Əli Aleyhisselam buyurur ki, o adamın yanında dərdini danışın ki, o sizin dərdinizə kömək olacaqdır. Adam, mümin adamın yanında, abırlı adamın yanında ehtiyacını həll edə biləcək adamın yanında öz ehtiyacını deyə bilər, problemdir. Amma bu, buna xəsiyyət olsa, yəni bu adam naşükür adam deməkdir. Üzünün suyunu hər adamın yanında axıtma, buyurur Həzrət Əli Aleyhisselam. Yücüz ən şükri ma utiyə və yəbtəqi ziyadə fi ma bəqiyə. Verilənin şükürünü yerinə yetirə bilmir, amma
verilməyənləri hey Allahdan tələb edir. Yəni Allah ona verdiyi nemətlərin şükürünü yerinə yetirə bilmir. Şükür dillə deməkdir. Şükür əməldə gərək onu göstərəsən ki, əmələn sənə verilən nemətin şükürünü yerinə yetirirsən. Yəni ha və la yəntəhi. Başqasını günahdan çəkindirməyə çalışır, amma özü günahdan çəkinməyə çalışmır. Və ya əmuru bima la yəti. Öz yerinə yetirmədiyi işləri başqasına tövsiyə edir, başqasından istəyir, əmr edir. Allah təala Qur'an-ı Kerimdə ki buyurur: "Limə təqulu ma la təfəalun?" Özünüz yerinə yetirmədiyiniz işləri başqasına niyə deyirsiniz? Başqasından niyə tələb edirsiniz? Və yaxud da Qur'an-ı Kerim buyurur ki: "Dilinizlə yox, əməlinizlə təbliğ edin." Yuhibbu salihin və la ya'malu amalahum. Salih adamları sevir, amma onların yerinə yetirdiyi əməlləri yerinə yetirmirlər. Bu da yəni süslükdən, tənbəllikdən ibarətdir. Yəni bəzən görürsən ki, əksər adamlar pak adamları sevir. Qəlbində kin, küdurət olmasa, düşmənçiliyi olmasa, bir məqsəd və paxıllıq olmasa, normalda günahkar da olsa, məsələn, pak adamları sevirlər. Görürsən, baxında küçədə adamların bir çoxuna heç dinə əməl eləyən deyirlər, amma dindarlara hörmətləri var. Həqiqi dindar təmiz həyat yaşarsa, dindarlara hörmətləri var. Bu normaldır, bir tərəfdən normaldır. Amma buyurur ki, Həzrət Əli Əleyhissəlam, burada qalma, bu hissədə qalma. Yəni, sənə gə salih adamları sevirsənsə də, onları salih eləyən əməllərdən sən də yerinə yedir. Və yubqizuz muznibin və huva əhəduhum. Güya günahkar adamlara qəzəbi və nifrəti var, amma özü də günahkardır. Yəni, biri bir günah eləyir, görürsən ki, bunlar rahat olur. Hətta, məsələn, ifşa eləyir, dünya ilə bir eləyir, orada-burada, məsələn, qeybətini eləyir. Və, amma özü də həmən günahın içindədir, günahkarların içindədir. Yəkrəhul məutə likəsrəti zunubihi və yüqimu alə ma yəkrəhul məutə min əclihi. Ölümdən qorxu günahının çoxluğuna görə, amma qorxusuna səbəb olan şeyin yerinə yetirilməyində israrlıdır. Bəzi günahlar ucbatından, hər kəs qorxar günahdan, ümumiyyətlə ölümdən, adətən insan, mömin adam narahatdır, ölümdən, gələcəyindən narahatdır, hamı qorxur. Amma qorxuya səbəb olan əməlini də davam eləməyi, bu adamlardan Həzrət Əli Əleyhissəlam buyurur ki, olmayın. Yəni, insan günah elədiyi üçün ölümündən qorxur. Günahı olmasa ölmə rəğbəti olar. Var, çox adamlar var ki, görmüşük, görübsünüz, həqiqətən ölmə rəğbəti var. Çünki bilir ki, ora burdan abaddır. Gedəcəyi yer nəyi var qabağa göndəribdir. Elə bir sən var dövlətən, ölkəni göndəribsən başqa şəhərə, burdan çıxmağa çalışırsan ki, gedim orada rahat yaşayayım. Burada heç nəyə qalmıyor. Əməl də o cürdür, qiyamətən dünyanın müqayisəsi də o cürdür. Əgər sənə əməllərin o tərəfdə olsaydı, o tərəfə daha çox rəğbət bəsləyərdi. Qarşı tərəfi bərbad eləyibsənsə də normaldır qorxmaq. Yəni, insan qorxa bilər ölümdən. Bir də ki, təbii ki, insan bu iman əhli əməllin ölçüsündən də qorxar, haqqı hesabdan qorxar. O qorxu normaldır. İnsəqimə zəllə nadimən və insəhə əminə lahiyyən. Əgər xəstələnsə, onda peşman olar. Əməllərindən peşman olar, zəiflər və insəhə əmənə lahiyyən. Sağalan kimi, xəstəlikdən şəfat tapan kimi qəflətə düşər. Yücəb bi nəfsihi izaufiyyə və yəqnutu izubtiliyyə. Əmnəmanlığa çatanda, rahatçığa çatanda görəsən ki, qəflətə və azğınlığa düşər, imtihana düşəndə solar, tez, ümitsiz olar. İn əsabəhu bəla da'a mustaqim. Bir bəlaya çətinliyə düşdüyü zaman görəsən ki, möhkəm ürəkdən dua eləyir. Və inna ləhu rəxaən ərəzə muxtərra. Rahatçılığa düşən kimi Allah yaddan çıxır, hər şey unudulur. Amma hədislərdə buyurulur ki,
rahat vaxtlarınızda çox dua edin ki, sizin səsiniz mələklərə tanış olsun. Dar vaxtıda, çətinlik vaxtda çağıranda desin ki, bu səs mənə tanış gəlir. Yəxafu ələ qeyri bə ədna min zəmbihi və yərcu li nəfsihi bi əksərə min əməlihi. Başqası üçün, öz günahından daha kiçik günahlar üçün qorxur. Çünki özünlə məşğul olmaq öz günahlarını tanımır, öz əməllərini bilmir. Başqası bir balaca günah eləyəndə deyir ki, bu iş nə gör, nə günah elədi bu. Özünün haqqında da yerinə yetirdiyi əməldən daha çox şeyə ümid vardır. Yəni, öz gördüyü kiçik işi gözündə böyük görünür. Öz günahı gözündə kiçik görünür. Başqasının günahı bunun gözündə böyük görünür. İn istəğna bətirə və futinə və in iftəqərə qanitə və vəhənə. Varlandığı zaman fitnəyə düşar olur. Kasıbladığı zaman qəm qüssəyə, kədərə düşar olur. Yəni, bəzi adam var görürsən ki, günah eləməkdən ötürü pulu yoxdur, imkanı yoxdur. Əgər imkanı olsa, tez gedər də bildiyiniz günahların dalından. Amma imkanı yoxdur, məcbur evdə oturub gəlib düşmədə namazını qılır, ibadət edir. Allah deyir, dəvəyə qənət verməsin, qənət versə qırşaları yatırdar. Yəni, bəzi adamların imkanı yoxdur həqiqətən günahın dalından getməyə. Günah qarşısına çıxsa, günah eləyərdi. Amma bəzən görürsən ki, Allah imkan verir, sağlamlıq verir, cavan adamdır, imkanı var, amma fəsad eləmir. Yüqəssiru iza amilə və yubaliğu iza sələ. Az iş görüb çox istəyir. Yəni, əməllərində nöqsanlıdır, amma dualarında israrlıdır. Fərqi yoxdur. Bəzi adamlar var ki, yəni, dünya işində də o cürdür. Dünya işində də nöqsanlıdır, iş tapşırıb biri. İşi görür, amma çox nöqsanını yerinə yetirir. Amma pula gələndə böyük pul tələb edilir. Güya böyük, məsələn, iş görürmüş. Və huvə bilqoli mudil və minəl əməli müqil. Danışdığınla öyünər, amma əməl yerinə yetirməkdə nöqsanlı olar. Yunafisu fima yefna və yusamihu fima yebqa. Dünya o şeylər ki, fanidir. Fani şeyləri əldə eləməkdən ötürü çalışar, amma o şeylər ki, əbədidir, qalıcıdır, yəni ahirət əməllərindən, xeyir işlərdən söhbət gedir, o məsələlərdə süslük göstərər. Halbuki ikisinin arasında da eyni qədər çalışmalıdır. Yəni, məsələn, insan tərki dünya olmamalıdır, mümin adam tərki dünya olmamalıdır. Həcdə Allah qismət eləsin, Səfa və Mərvə dağları arasında iki dənə balaca təpə ki, qaçırsan orada, onun fəlsəfəsinin biri də budur ki, dünya və ahirət arasında qaçırsan. Yəni, düzdür ki, sən orada Həzrəti İsmaili, Həzrəti anası, Həcər xanımı yad eləməkdir bir mənası. Yəni, onların çəkdiyi acıyı dərk eləmək üçün, hiss eləmək üçündür. Amma bir mənası da budur ki, yəni, dünya və ahirət arasında qaçmaqdır, tarazlamaqdır dünya və... Yəni, adam deyə, mən iman əhliyəm. Dünyamı tərk edin, bu iman əhlidir, çünki ailəsi var, dostu, tanışı var, ətrafı var, özü kiməsə möhtəc olacaqdır sabah. Yəni, bu ikisinin arasında çalışmalıdır, halaldan dünyası üçün çalışmalıdır. Bir nəfər gəldi, İmam Kazım əleyhissalam idi, səhv eləməsəm, bağda çöldə işləyirdi, tərin içində, zəhmət çəkirdi. Dedi, ağa, sən bu halda ölsən, güya imama nəsiyyət eləyirdi. Sən bu halda ölsən, axırın nə olar Allaha, nə cavab verəsin, sən ki, belə zəhmət çəkirsən. İmam başladı bunu izah eləməyə ki, insan gərək zəhmət çəkir, öz zəhməti sayəsində dolanır. Kiməsə də ağız açmaya, kiməsə də dil açmaya. Əgər öz zəhmətinlə dolanmasa, məcbur gözü kimdəsə qalacaqdır. İnsan əgər bu təfəkkürdə olada insan bu cür özünü, həyat tərzini bu cür qurar. Bir günahı tərk elərsə də Allah üçün, Allah razılığını qazanmaq üçün, Allah o birisi pislik qapılarını bunun üzünə bağlayar. Yəni, insan özü bir addım atanda Allahın rəhməti bunun halına şamil olar. Yəni, bismillah, bugün başda, məsələn, İmam Zaman əleyhissalam cümə günüdür, yad elə denən ki, üç dənə qulhu vallahu oxu,
hediyeyle İmam Zaman aleyhisselama. Gör İmam Zaman aleyhisselam Allah'tan senin için neler alacak? Yani bir tane başlangıç lazımdır. Elə bir tane toxum ekmekdir, sağlam şekilde, ixlasla, düzgün təfekkürle, niyetle. Sanki elə bir tane ağaç bastırırsan, bu ağaç yavaş yavaş inkişaf verir, səmərə verir, bar verir, sənə kölgə salır. Yani əməllər də bu cürdür. İnsan bu əməlləri tərk eləsə, deyilən, sadalanan əməlləri tərk eləsə, xeyir qapılarını Allah özünə açacaq.